Deməli, qardaşım, bu təzə gələndi bura rəisdir, Ha. Vaqif. Aha. İnsan hüquqları, hər gün insan hüquqları pozulur. İşgəncə, tutsaqların hamısına işgəncə verir. Deyirəm Aha. ki, bəs biz nə günah işlədmişik, siyasi məhbusuz deyil. Mən siyasi məhbus ya tanımıram, heç tanımaq da istəmirəm. Deyirəm, bəs sən burada insan hüquqları pozulursan rəisdir. Nə insan hüquqları, hansı insan hüquqları? Bunlar insan deyil. Türmədəkilər insan saymır. Rüşvətxorluq baş alıb gedir. Tutsağın yerindən tutmuş, taçkasına hər şey pulla, hər şey pulla. Karantinə gələn, təzə gələn tutsaqların hamısına işgəncə verir. Əzab, əziyyət, zülüm, zillət, millət ölür burada, qırılır. Bu yerin yersini tapılacaq görəsən bir kimsə çıxacaq deyəcək ki, bu yerin yersini var. Bu adam deyir ki, mən heç kəsi tanımıram, mənə bura təyin ediblər, deyiblər, ürən istəyir kimi idarə elər. Mən belə xoşlayıram, belə idarə elər. Mənə çək insan uyğuları yadı keçmir. Tanımıram insan uyğuları yadı. Bir də sən o səhətindən danış. Bir neçə dəfə ürək tutman olub? Ürək tutman bir üç dəfə olub, dört dəfə olub, üstümə həkim də gəlmir. Heç nə həkim də gətirməyiblər. Özümün də ağrıbətim çox ağırdı. Hamısının da başında dayanan burada rəis Vaqif müəllimdir. O insan kimi insanları tanımır, insan kimi insanlara xidmət eləmir. Burada tutsaqları, məhbuslar hamısı hər gün işgəncədədir, hər gün zülümdədir. Bir xalqı millətə səsini çatdırır.